Qarşısına xalqımızın milli bayramı Novruz gəlir. Adət-ənənəyə uyğun olaraq hər evdə xonçalar hazırlanacaq, yumurtalar boyanacaq. Hamı bayram təbriki üçün bir-birinə qonaq gələcək. Novruzun digər atributları kimi bu bayramı şamsız da təsəvvür edə bilmərik. Diləklərimizin qəbul olması, xonçamıza gözəllik qatması üçün şamların yandırılması bu bayramın adətlərindəndir. Qarşıda Novruz bayramı gəlir, bahar bayramı gəlir. Bildiyiniz kimi hamı evlərində xonça qurulur, çəməni qoyulur, rəngarəng şamlar yanılır. Cürbəcür şamlar olur, onu yandırırlar süfrələrdə. Çərşənbə axşamları yandırırlar, bayram axşamı yandırırlar. Süfrələrdə onu qoyurlar ki, evə işıqlıq gətirsin. Xonçaya əsasən yumurta formasında, rənglənmiş, cürbəcür rəngarəng. Yumurtanı necə boyuyuruqsa, şamlar da yumurta formasında elə rənglənilib, süfrəyə qoyulur. Hələ qədim zamanlarda şamlar çox bahalı olduğuna görə onu yalnız varlıların evində görmək mümkün idi. Onlar yağ və piydən hazırlanırdı və fitil kimi adi ipdən istifadə olunurdu. Bu üsulla hazırlanan şamlar çox pis qoxuya malik olmaqla yanaşı, həm də tez əriyirdi. Sonradan parafin kəşf edildi və bugünə də istehsalı ucuz və keyfiyyətli olduğuna görə məhz parafindən hazırlanan şamlar istifadə olunur. Şam ələ yapışmamalıdır. Bildiyiniz kimi bu şamlara rəngli şamlar olur, rəngarəng olur şamlar. Bu şamın rəngi ələ çıxmamalıdır. Əgər şamın rəngi ələ çıxırsa, onda onu kraskanın rəngi keyfiyyətli olmur. Keyfiyyətsiz kraskalardan istifadə olunur. Şamın keyfiyyəti ondan bilinir ki, şam yanarkən buxarlanır, bir də ki, tüslü, qara tüslü çıxmamalıdır. Şamın keyfiyyətini ondan aid eləmək olar. Sintetik yanıq iyi gəlməməlidir. Şam hamar olmalı və 50-70 dərəcə temperaturda ərməlidir. Tərkibində ağır metallar olmamalı və heç bir dad verməməlidir. Yanarkən şamın alovu şəffaf və eyni hündürlükdə paylanmalıdır. Əgər kiçik partlayışlar olursa, deməli şamda əlavə toksik kimyəvi maddələr var. Bu da tortun və ya digər qida məhsullarının üzərinə sürüb fəsadlar törədə bilər. Eyni zamanda şam alarkən onun bərabər şəkildə rənglənməsinə də fikir verin. Bir neçə cür şam yandırırıqsa, onlar eyni istiqamətdə yanıb əriməlidir. Əgər biri az, biri çox yanırsa, biri biraz qığılcım şəklində yanırsa, demək o şam keyfiyyətli deyil. Onu keyfiyyətli, keyfiyyətsiz olduğunu bundan aid eləmək olar. Bəzi istehsalçılar bu şamların yanma periodunu üzərlərində qeyd edirlər. Və bildiyimiz kimi bizdə keçmişdə də bu şamlardan saat kimi istifadə olunurdu. Onlar rəqəmlər yazılıb, işarə qoyulurdu. Nə qədər əridi, o gəlib, o birisi rəqəmin, məsəl üçün, birdən ikiyə düşəndə ucu saat bilmək olardı ki, saat neçədir. Ekspertlər deyir ki, xüsusi günlərdə bəzək məqsədi ilə istifadə edilən əksər qoxulu şamlar insan orqanizmi üçün zərərlidir. Məsələn, qurğuşun ipli şamların zərərlənməyə səbəb olduğu müəyyən edilib. Keyfiyyətsiz şamdan istifadə baş ağrısı, baş gicəllənməsi kimi narahatlıqlar verir. Odur ki, tərkibində qurğuşun olan, sapı yarım santimetrdən uzun olan və açıqda satılan markasız şamlardan uzaq durun. Şam magik xüsusiyyətlərə malikdir. Təsadüfi deyil ki, ziyarətgahlarda arzu tutarkən məhz şamlar yandırılır. Qədimdə oda inanan bir xalq kimi şamlar bizim üçün də çox əhəmiyyətlidir.